Kənd təsərrüfatında gübrələmə ilə bağlı yeni mövsümə start verilib. Agroservis Açıq Səhmdar Cəmiyyəti mövsüm mineral gübrələrinə anbarları təchiz edib və fermerlərin istənilən zamanda mineral gübrələri əldə etməsi prosesini asanlaşdırıb. Bütün ölkənə həyata etməklə çoxşaxəli səyyar satış xidmətləri də təşkil olunub. Əsas məqsəd gübrələrin alışı zamanı vətəndaşların sərf etdiklərinin zaman, məsafə etkisinin və əlavə məsrəflərin qarşısının alınması, həmçinin vətəndaşlara cəmiyyətin əlçatanlığını, yaxınlığını təqdim edərək vətəndaş məmnuniyyətinə nail olmaqdır. Qurumun idarə heyətinin sədri Elmir Rəhmanov fermerlərin səyyar satış nöqtələrinə yaxınlaşaraq yeni subsidiya qaydalarına əsasən heç bir əlavə sənəd və vəsait ödəmədən tək fermer kartı ilə mineral gübrə əldə edə biləcəklərini açıqladı. Cəmiyyət olaraq bu işə start verdiyimizdən 9000 tona yaxın səyyar satış vasitəsilə 9000 ton mineral gübrə satmışıq. Mineral gübrələrin birisi ki, cənab prezident tərəfindən verilmiş son fərmanda yeni subsidiya qaydalarında dəyişikliklə bağlı fərmana uyğun olaraq ödəniş qaydalarında dəyişiklik olmuşdur. Bu günə qədər əgər fermerlərimiz toxum və pestisidləri onların fermer kartında olan vəsaitin 100% dəyərini ödəyə bilirdilərsə, artıq bu gübrə üçün müəyyən olmuş məhdudiyyət aradan qalxmış. Yəni artıq gübrələrin də, aldıqları gübrələrin də 100% dəyərini həmin fermer kartları vasitəsilə satışını həyata keçirəcək. Bu günə qədər əgər fermer 30% vəsaiti öz şəxsi vəsaiti hesabına ödəməli olurdusa, bu gün artıq ona ehtiyac olmayacaq, ayrılmış subsidiya məbləğindən həmin vəsaiti ödəyəcək. Eyni zamanda fermerimiz heç bir yerə getmədən, hətta evdə oturduğu formada belə cəmiyyətimizə onlayn qaydada mineral gübrələrin dəyərini ödəyə bilər, sifariş edə bilər və o gübrələri əldə edə bilər. Həmin qaydalar pestisid satışına da şamil olunur. Fermerlərimiz həmin qaydalarla həm gübrələri, həm pestisidləri əldə edə biləcəklər. Cəmiyyət aqrar sahədə görülən işlərin mövsümə uyğun gecikmədən operativ olaraq həyata keçirilməsini nəzərə alaraq gücləndirilmiş iş qrafiki ilə fəaliyyət göstərir. Belə ki, şənbə və bazar günləri də daxil olmaqla fermerlər Agroservis Açıq Səhmdar Cəmiyyətinin istənilən rayon bölməsinə yaxınlaşaraq mineral gübrə əldə edə bilərlər. Bu mövsüm mineral gübrələrin qiymətlərində artım qeydə alınmayıb. Həm korporativ müştərilər üçün, həm fermerlərimiz üçün sabit olaraq saxlanılır. Heç bir qiymət artımı yoxdur və yaxında gələcəkdə belə bir şey planlaşdırılmır. Fermerlərin mineral, gübrə və pestisid sifarişlərinə operativ qəbul edilməsi və səyyar xidmətlərin keçirilmə ünvanlarının fermerlərin istəyinə uyğun təşkil edilməsi üçün cəmiyyətin yeni 1659 satış mərkəzi də fəaliyyətə başlayıb. Həmçinin fermerlər Kənd Təsərrüfatı Nazirliyinin 1652 çağrı mərkəzinə də müraciət edərək təklif və şikayətləri barədə məlumat verə bilərlər.